Gəncədə Dövlət İmtihan Mərkəzi tərəfindən qəbul imtihanı keçirilib. İmtihan əvvəlki illərin məzunları 5-ci ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə və 11 illik təhsil bazasında kolleclərə qəbul olmaq istəyənlər üçün təşkil edilib. Bundan başqa, mart ayında keçirilən buraxılış imtihanlarında müxtəlif səbəblərdən iştirak edə bilməyən və barəsində mərkəzə müraciət edilən cari ilin 11-ci sinif şagirdləri üçün buraxılış imtihanı, eksternat qaydasında 11-ci sinif üzrə yekun attestasiyada iştirak etmək istəyən şəxslər üçün buraxılış imtihanı olub. Həmçinin müsabiqədə buraxılış imtihanında verdiyi xarici dildən fərqli dil üzrə iştirak etmək istəyən cari ilin məzunları üçün əlavə xarici dil imtihanı, qəbul imtihanı buraxılış imtihanında verdiyi dildən fərqli dil üzrə vermək istəyən cari ilin məzunları üçün əlavə tədris dili imtihanı keçirilib. Gəncədə imtihan 9 binada reallaşıb və imtihanda 2171 abituriyent qeydiyyatdan keçib. Bu binada hazırki dönemdə 251 nəfər abituriyentin iştiraki nəzərdə tutulmuşdu. Bu və digər səbəblərdən 11 nəfər imtihanda iştirak etmir. Bu binada imtihanlar vaxtında, nəzərdə tutulan vaxtda başlanmış, imtihan nəzərdə tutulan qrafik əsasında uğurla davam etdirilir və ümid edirik ki, hazırki imtihanın nəticələri də abituriyentlərimizin hazırlıq səviyyəsinə müqabil formada tam şəffaf və gələcəkdə onların təhsil istiqamətində fəaliyyətlərini davam etdirməsi üçün əsas verən səviyyədə olasıdır. Hazırki dönəmə qədər imtihan tam normativ qaydalara uyğun şəkildə yerinə yetirilir, heç bir negatif hal aşkar edilməmişdir. İmtihanlardan öncə yoxlama prosesi zamanı bəzi abituriyentlərin üzərində kəsici, deşici vasitələr, müxtəlif elektron cihazlar və digər köməkçi vəsaitlər aşkar olunub. Dövlət İmtihan Mərkəzindən bildirilib ki, dəfələrlə xəbərdarlıq olunmasına baxmayaraq, tələb olunan sənədləri özləri ilə gətirmədikləri üçün imtihana buraxılmayan abituriyentlər olub. 8 nəfərdə mobil telefon tutulduğu üçün imtihandan xaric edilib və nəticələri ləğv olunacaq. Həmin abituriyentlər qəbul imtihanının ikinci mərhələsinə də buraxılmayacaq. Qeyd olunan qayda pozuntuları protokollaşdırılıb və hazırda bunlarla bağlı araşdırma aparılır.